Ermənilər bu tərs videoları şikayet edir. Videonu bəyənib rəylərdə Qarabağ Azərbaycandır yazın. Noyabrın 3 saat 20.15'de Ermənistan Silahlı Qüvvələrinin bölmələri, Basarkeçər rayonunun yuxarı Şorca yaşayış məntəqəsi istiqamətində yerləşən mövqeylərindən ordumuzun Kəlbəcər rayonunun Bəzirxana yaşayış məntəqəsi istiqamətində yerləşən mövqeylərini atıcı silahlardan atəşə tutub. Yeni Sabah az xəbər verir ki, bu barədə Müdafiə Nazirliyindən bildirilib. Azərbaycan ordusunun bu istiqamətdə yerləşən bölmələri tərəfindən adekvat cavab tədbirləri görülüb. Moskvadan Xankəndinə köçən və separatçıların baş naziri postuna təyin olunan erməni milyarder Ruben Vardanyanın Rusiyanın Kommersant qəzetinə geniş müsahibə verib. O, həm Xankəndə görəcəyi işlərdən, həm də faktiki vəziyyətdən danışıb. O, səsləndirdiyi fikirlər Rusiya rəhbəri Vladimir Putinin Valdai diskusiya klubundakı çıxışının əsas tezisləri ilə üst-üstə düşür. Vardanyan iddia edib ki, Xankəndində ilk görüləsi iş təhlükəsliyi problemini həll etməkdən ibarət olmalıdır. Sülh məramlı qüvvələrin yerləşdirilməsinə baxmayaraq faciə ilə başa çatan bir çox insidentlər məlumdur. Özümü təhlükəsiz hiss etmirəm. Bugünə heç bir əminlik yoxdur, nəinki sabaha. Bu şəraitdə olan qalan əhalini burada saxlamaq çətindir, erməni milyarder qeyd edib. Vardanyan Qarabağdan xeyli sayda erməninin getdiyini etiraf edib və bunu regionda təhlükənin qalması ilə əlaqələndirib. Separatçı rejimin baş naziri daha sonra 31 oktyabrda keçirilən Soçi danışıqlarından bəhs edib və məyusluğunu gizlətməyib. Təəssüf ki, danışıqları uğurlu hesab etmək olmaz. Yekun mətnində açıq qalan Dağlıq Qarabağın statusu məsələsi qeyd olunmur. Həmçinin heç bir yerdə deyilmir ki, Rusiya sülh məramlıları sülhü təmin etməyə və artsaqda qalmağa davam edəcək. Siyasi həll tapılana qədər tərəfləri gücdən istifadə etməkdən və ya güc tətbiq etməklə hədələməkdən çəkindirəcəklər. Həmçinin yekun bəyanatda Dağlıq Qarabağın statusu məsələsinin beynəlxalq vasitəçilik yolu ilə həlli üçün danışıqlarda Dağlıq Qarabağın özünün nümayəndələrinin iştirak etdiyi barədə heç nə yoxdur. Sənədlərdə yazılanlar mənə Artsaxa və onun xalqına heç bir şəkildə uyğun gəlmir. Vardanyan jurnalistin sizin Ermənistan siyasətinə girmək ambisiyanız var ya yox sualına belə iddialı cavab verib. Şuur və idrak göstərir ki, xalqımızın ciddi problemi var yeni mexanizmlərin, o cümlədən dövlətçiliyin, diasporla əlaqələrin qorunub saxlanılması və inkişafı. Bu çağırış məsuliyyəti öz üzərinə götürməyə hazır insanlar tələb edir. Mən erməni dünyasında baş verənlərə görə məsuliyyət daşımağa hazıram mı? Mən son 20 ildə bu işlə məşğulam. Başqa şeylər arasında mənim üçün narahat olan şeylərə getməyə hazıram mı? Bəli, mütləq. Mən vəziyyətə başqa cür baxıram. Ona görə də hər şey etməyə hazıram ki, xalqımın, millətimin sabit, ciddi qurumları, insanların özünü xoşbəxt hiss etdiyi düzgün, ədalətli cəmiyyəti olsun, bir tərəfdən də bununla fəxr etsin. Vardayanın dediklərini şərh edən politoloq Elxan Şahinoğlu bildirir ki, məşhur Kommersant qəzetinin müxtəlif dövlətlərin liderlərindən bu böyüklükdə müsahibə yayımladığını xatırlamır. Ruben Vardanyanın geniş müsahibəsini qısaca belə xarakterizə etmək mümkündür. Birincisi, Qarabağın statusu müəyyənləşməyənə qədər Rusiyalı hərbiçilər bölgəni tərk etməməlidirlər. İkincisi, rəsmi Bakı Qarabağın erməni əhalisi ilə təmaslara başlamalıdır. Üçüncüsü, iki xalqın qonşu kimi yaşamasının formulu tapılmalıdır. Müsahibədən o da aydın olur ki, Ruben Vardanyan müharibədən qorxur və müsahibədə müharibə adamı olmadığını nümayiş etdirir. Ruben Vardanyan Soçi görüşündə Qarabağın adının çəkilməməsindən məyusluğunu da ifadə edib. Politoloq əlavə edir ki, Ruben Vardanyanın Xankəndinə köçməsi Kremlin layihəsidir. Bunu geniş müsahibədən də aydınlaşdırmaq olar. Krem bizə belə bir mesaj göndərir. Ruben Vardanyan Azərbaycana qarşı müharibələrdə iştirak etməyib. Əgər rəsmi Bakı Araik Arutunyanla görüşmək istəmirsə, Vardanyanla görüşə heç nə mani olmur. Şahinoğlunun sözlərinə görə, Kreml Vardanyanın dili ilə bizə başqa bir mesaj da göndərir ki, Rusiya sülh məramlılarının Qarabağda qalma müddətini uzatmaq lazımdır. Şahinoğlunun fikrincə, Azərbaycan rəsmilərinin Ruben Vardanyanla görüşü mümkün ola bilər. Bu ancaq Vardanyanın Azərbaycan qanunlarına tabi olması halında mümkündür. O isə Azərbaycan ərazisində qanunlarımıza tabi olmaq istəmir. Rusiya hərbiçilərinin Qarabağda qalma müddəti 2025-ci ildə bitir, bunu tez-tez Rusiyalı rəsmilərin diqqətinə çatdırmaq lazımdır. Bu həm də ona görə tez-tez təkrarlanmalıdır ki, Ruben Vardanyan və Qarabağdakı digər ermənilər Rusiyalı hərbiçilərə arxain olmasınlar, təhlilçi vurğulayıb. İranla sərhəddə xüsusi təyinatlı qüvvələrimiz hərbi təlimlər keçirməsi düşmənə gözdağı verməklə yanaşı, həm də vacib mesajlar ötürür. Hikmət Mirzəyevin şəxsən təlimlərə rəhbərlik etməsi isə daha dərin sualların ortaya çıxmasına zəmin yaradır.
Bu təlimlərin İran tərəfindən Azərbaycana qarşı təxribatlarının ola biləcəyi ehtimalına görə keçirildiyini düşünənlər də kifayət qədərdir. Hər halda İslam Respublikasının son zamanlar Azərbaycana qarşı tutduğu mövqe və sərgilədiyi davranış belə düşünməyə əsas verir. Mövzu ilə bağlı konkret azı açıqlama verən hərbi ekspert İlxan Şıxəliyev bildirib ki, xüsusi təyinatlı qüvvələrin təlimləri adətən planlaşdırılmış olur. Təlimlərin yeri isə müvafiq vəziyyətə uyğun seçilir. İndiki şəraitdə Xtinin təlimləri İranın keçirdiyi hərbi təlimlərdə bizə verdiyi mesajlara cavab kimi dəyərləndirilə bilər. Biz bilirik ki, İran keçirdiyi təlimlərdə hərbi hədəf kimi şərti düşməni Azərbaycan olaraq göstərib. Bunu ponton körpülərin atılaraq yoxlanılması sübuta yetirir. Ona görə də Xtinin təlimlərini mümkün təhdid və təhlükələrə cavab tədbiri kimi xarakterizə etmək olar. Növbəti mərhələdə cənub sərhədlərimizdə baş verə biləcək mümkün təhlükələri dəf etmək üçün təlim məşqlərinin keçirilməsi mümkündür. Xıq komandanının bu təlimlərə birbaşa rəhbərlik etməsi isə təbiidir. Çünki xüsusi təyinatlı qüvvələrin hamısı birbaşa Hikmət Mirzəyevə tabidir. Xüsusən də komandirlərin qərarlarına və təlimlərin gedişinə birbaşa nəzarət etməlidir. Həmçinin təlimlərin yekunlarına görə göstərişlərini verməlidir. Əvvəllər biz bütün təlimlərimizi düşmən olaraq Ermənistan üzərindən planlayaraq keçirirdiksə, indi bu siyahıya İran da əlavə edilib. Çünki İran Ermənistanın yanında olduğunu bəyan etməklə özünü Azərbaycanın təhlükə gözlədiyi qonşusu kimi göstərdi. Ermənistanın yanındayıq demək rəsmi İrəvanın törətdiyi təhlükəni təkrarlaya bilərik fikirlərinin təsdiqidir. Ona görə də bizim bütün güc strukturlarımızın təlimləri iki istiqamətdə aparılmalıdır. Birincisi konkret düşmənimiz olan Ermənistana, ikincisi isə İrana qarşı tədbirlər görülməlidir. Amma bizim ərazilərimizdə keçirilən təlimlər İranın beynəlxalq sərhədləri çərçivəsində hər hansısa bir əməliyyat planladığımız anlamına gəlməməlidir. Əksinə biz İrandan təhlükə gözləyirik. Bunun üçün də XQ və digər güc strukturlarımızın İranla sərhəd ərazilərimizdə təlimlər keçirməsi normal qəbul olunmalıdır. Çünki onlar bizə təhlükə olacaqlarına dair mesaj ötürüblər. Azərbaycan ordusu Türkiyə modelinə necə keçir? Elxan Şıxəliyev bildirib ki, İranın daxilində hazırda bir təlatüm mövcuddur. Xüsusən də Prezidentin oradakı soydaşlarımıza verdiyi dəstək mesajından sonra artıq Təbrizdəki azərbaycanlılar Azərbaycanın arxasındayıq deyə şüarlar səsləndirirlər. Bu isə gələcəkdə orada ikinci Azərbaycan dövlətinin yaradılması prosesini sürətləndirə bilər. Biz soydaşlarımızın yanında olduğumuzu bəyan etdik. Hərbi təlimlər keçirməklə isə bütün ssenarilərə hazır olduğumuzu göstəririk. Ermənistan-Azərbaycandan keçən rabitə və kommunikasiya vasitələrindən, məsələn, malların daşınması məqsədi ilə istifadə etməkdə maraqlıdır. Ermənistan mətbuatında yayılan xəbərlərə görə, bunu Ermənistan Təhlükəsizlik Şurasının katibi Armin Qriqoryan MDB ölkələrinin Təhlükəsizlik Şuraları katiblərinin 10-cu iclasındakı çıxışında deyib. Qriqoryan qeyd edib ki, İrəvan regionda kommunikasiyaların açılması məsələsinin real həllində maraqlıdır. Eləcə də Ermənistan, Azərbaycan və Rusiya baş nazirlərinin müavinlərinin birgə sədirlik etdiyi üçtərəfli işçi qrupun fəaliyyətini dəstəkləyir. Ermənistan Azərbaycanla münasibətləri normallaşdırmaq üçün səylər göstərir. Bu prosesdə MDB və BMT-nin fundamental sənədlərinə, eləcə də dövlətlərin bir-birinin ərazi bütövlüyünü və mövcud sərhədlərinin toxunulmazlığını tanıdığı 1991-ci il Almata bəyannaməsinə mühüm rol verilir, Qriqoryan əlavə edib.